Neçə həftədir ki, insanın müxtəlif şeylər haqqında dediyi sözlərə baxırıq və indiki bərnaməmizdə buna baxacağıq ki, İsa tarı haqqında nə dedi? Əlbəttə ki, bu haqda İncillər İsa'dan çox sözlər nəql ediblər. Amma biz sözü ancaq İsa'nın o təlimlərinə məhdud etmişik ki, İsa onları məsəllər ilə təlim verib. Bu haqda da təzə ancaq o məsələlərə baxırıq ki, Luqa onları İncilində bəyan edib. Məsələlər kiçik hekayələr idilər ki, hamı insanlar eləyə bilərdi, onları başa düşsün. Bəzilər ancaq onun mənasını səthi bir şəkildə anlayırdılar, lakin onlar ki, İsa'ya peyrəb olmaqda ciddi idilər, ancaq onlar onun dərin mənasını anlayırdılar. Bu məsələləri düzgün başa düşmək üçün lazımdır ki, məsələ gəldiyi öz zəminəsində baxaq. Keçən həftənin bərnaməsində biz İsa'nın dediyi məsələlərindən elə bir məsələ baxırdıq ki, dünyanın çox yerində məşhur olub. İtmiş oğul məsəli. İsa bu məsəldə İnsanların gözü qabağına tarının şəxsiyyətini qoyur və aşkar aydın görürük ki, biz insanlar tarı haqqında nə qədər də səhv düşüncəyə sahibik. Keçən həftə çox təəssüf ki, eləyə bilmədik bu məsələyi başa çatdıraq. İnşallah ki, bu bərnamədə bunu başaracaq. Buna səbəb olan bu idi ki, bu məsəl doğrudan da üç pərdəli bir məsəldir. Bu məsəldə İsa tarıdan elə tanışıq verir ki, məzhəbin tarı haqqında dedikləri bütün mətləblərlə fərq edir. Din tarını daş ürəkli, hissiz, dəyişilməyən bir tarı cüman edir. Halbuki İsa Məsih tarıdan şəfqətli, fəyyaz, mərhəmətli və itmişi axtaran birini təsvir edir. Dinin dediyinə görə, tarı günahkar insanları özündən atıb və onlarla heç bir işi yoxdur. Dinə görə, bu insandır ki, gərək daim tarını axtarmağa çalışsın. Amma İsa'nın elə bu üç pərdəli məsəlinə baxanda görürük ki, İsa tarını qoyununu itirmiş bir çobana bənzədir ki, itirdiyi qoyunu tapmaq üçün başqa qoyunlarını qoyur və onu axtarmağa çıxır. İsa tarını sitcəsini itirmiş bir xanıma bənzədir ki, evi axtarmağa qalxır və sitcəsini tapmayınca bu çalışdan əl çəkmir. Və nəhayət, İsa tarını iki oğlu olan bir ataya bənzəyir ki, kiçik oğlu onu tərk edib gedir və özünü dünyanın günahları içində itirir. Lakin ata ondan əsla əl çəkmir və onu unutmağa da hazır deyil. Tarlan dediyim bu təlimləri Luqanın 15-ci fəslində görürük. Bu üç pərdəli məsələlərin hər üçündə İsa itmişlərdən danışır. Həm də onların tapılmasından. Birincisi, itmiş qoyunun məsəlidir. İkincisi, itmiş sitkənin. Üçüncüsü də itmiş oğulun. İki pərdənin haqqında keçən bərnamədə yetərincə danışdım. Əgər ona baxa bilmədiniz, bu bərnamə bizim internet sitəmizdə əkilib. Orada baxa bilərsiniz. İndi İtmiş oğulun məsəlinə gedək. İsa bu məsələlərdə aydınca deyir ki, nə üçün bizim dünyamıza gəlib? İsa burada gözəl bir binada danışmır, xalq arasında danışır. İsa'ya qulaq asanların bir iddəsi ki, did adamlarıydılar, onun dedikləri ilə müvafiq deyildilər. Bu adamlar İsa'nın dediklərinə qulaq asmırdılar.
İsa'nın dediklerine kulak asanlar, içtimağın kovulmuş adamlarıydılar. Bacıganlar, fahişeler, cunakarlar. Din alimlerini her şeyden çok bu kızdırırdı ki, İsa təlimlerini onlara hitap etmirdi. Elə həmin cunakar adamlara hitap edirdi. Din adamları daim buna şahid idilər ki, İsa xoş gözünlə bu cünahkar adamları kabul edib, hətta onlarla yemək yeyir. Onlar deyirdilər, İsa, əgər sən doğrudan da tarı tərəfindən gəlmiş bir adamsan, bu cünahkar adamlarla yox, gərək biz dindar adamlarla gəliş gediş edəsən. Və buradadır ki, İsa onlara bu məsələ danışır. Bir nəfərin iki oğlu var idi. Onlardan kiçiyi atasına dedi, ata, malından mənə yetişen hissəni mənə ver. Ata da malını onların arasında böldü. Bir neçə gün sonra kiçik oğul var yoxunu yığıb uzaq bir məmləkədə getdi. Və orada səfahətlə yaşayıb bütün malını tələf etdi. Hamısını xərcləyəndən sonra o vilayətdə böyük bir aclıq oldu və o möhtac olmağa başladı. Ona görə də gedib o ölkənin sakinlərinin birinin xidmətinə girdi. O da onu zəmisində donuz otarmağa göndərdi. Oğlan arzu edərdi ki, donuzların yediyi aşğal qabıqlarla qarnını doyursun. Lakin heç kəs ona bir şey vermirdi. Oğul özünə gəlib dedi, atamın nə qədər müzdalan işçisi var, hamısının da bolluğuca çörəyi var. Lakin mən burada aclıqdan ölürəm. Durub atamın yanına gedib yerəm. Ata, göyə və sənə günah etmişəm və artıq sənin oğlun adlanmağa layiq deyiləm. Məni müzdalan işçilərin birisi kimi yad. Oğul durub öz atasının yanına getdi. Hələ uzaqda ikən atası onu görüb ona rəhmi gəldi və qaçıb onu qucaqladı və öpdü. Oğul ona dedi, ata, göyə və sənə günah etmişəm və artıq sənin oğlun adlanmağa layiq deyiləm. Amma ata öz qullarına dedi, xələtlərin lap gözəlini gətirib ona geyindirin, barmağına üzük taxın və ayaqlarına ayaqqabı gətirin, kökəldilmiş dananı gətirin, kəsin. Yeyib şadlıq edək, çünki bu oğlum ölmüşdü, dirildi, itmişdi, tapıldı və şadlıq etməyə başladılar. Böyük oğul zəmdəydi. Qaydanda evə yaxınlaşdığı zaman oxumaq və oynamaq səsi eşitdi. Nökərlərdən birini çağırıb soruşdu, bu nədir? Nökər də ona dedi, qardaşın qayıdıb, atan da kökəldilmiş dananı kəsib, çünki onu sağ salamat tapıb. Böyük oğul hirslənib istəmədi ki, içəri girsin. O zaman atası çıxıb ona yalvardı. Amma o, atasına cavab verib dedi, bax, neçə illərdir ki sənə xidmət edirəm və heç zaman sənin əmrindən çıxmamışam. Amma sən bir dəfə də olsun kiçik bir keçi belə vermədin ki dostlarım raşadlıq edim. Lakin sənin malını iffətsiz arvadlarla tələf edən bu oğlun gəlib və sən onun üçün kökəldilmiş dananı kəsibsən. Atası ona dedi, sən həmişə mənimləsən və bütün var yoxum sənindir. Lakin şadlıq və şənlik etmək bizə lazımdır, çünki sənin qardaşın ölmüşdü, dirildi, itmişdi, tapıldı. İsa'nın dediyi məsələləri başa düşmək lazım edir ki, məsəlin nə zəminədə olduğuna bir baxaq. Yoxsa onu düzgün başa düşməyəcəyik. Bu məsəlin zəminəsi bəllidir ki, Xavərmiyana və Orta Asiyanın fərhəngi çərçivəsində baş verir. Bu hekayə gərçi
itmiş oğul adında məşhurdur. Lakin hekayədə bir oğul yox, iki oğul var. Macera bir kənd içində baş verir. Bilmirəm olub kəndə yaşamış olasız ya yox. Baxın, kənd içində bu imkan yoxdur ki, adam üstü örtülü bir həyat yaşaya bilsin. Buna görə də kənd içində heç bir şey gizli qala bilməz. Yadıma gəlir, Türkiyədə yaşayan vaxt, apartmanların birinin zəngi çalındıqda, ancaq o qapı yox, binada olan apartmanların bütün qapıları açılardı. Bu, kənd mədəniyyətidir. İnsanların həyatları bir-birinə bağlıdır. İsa burada həm dindar adamlarla danışır, həm də günahkar adamlarla. Bu hekayədə necə ki bəllidir, ata kəndin çatdasıdır. Kiçik oğul onun yanına gəlib atasından irs haqqını istəyir. Həm də atası hələ sağ ikən. Bilirsiniz, Xavərmiyana və Orta Asiyanın fərhəng və mədəniyyətində bu, o ata üçün nə böyük əhanətdir? Kiçik oğul bu istəklə atasına bunu deyirdi. Ata, sənin sağ olmağın mənim həyatıma manedir. Ölmüş olsaydın, mənə daha da faydalı olardın. Çünki miras haqqıma çatardım. Kaş ki ölmüş olsaydın, amma ölmüsən ki. Madam ki ölmək fikrində deyilsən, əqəldən mənim irs haqqımı ver. Axı sənin ölməyinə nə üçün bu qədər səbr edeyim? Görün, kiçik oğulun bu istəyi atanın qəlbini necə qıra bilərdi? Və necə də qırır da? Bilirsiniz, burada həm şərən, həm də qanunən kim gərək araya girib kiçik oğulun qulağından yapışırdı və onu başa salırdı ki, bu istək nə qədər kifir, nə qədər irəncdir? Böyük oğul. Atadan sonra bu böyük oğul idi ki, ailənin başı sayılırdı. Lakin məsələ baxarkən aydındır ki, atanın ancaq kiçik oğulunla müşkülü yoxdur, böyük oğulunla da müşkülü var. İsanın ətrafını alan cəmaatı iki dəstəyə bölmək olardı. Dindarlar, dinsizlər. İsanın tərif etdiyi hekayədə də iki oğul var idi ki, necə ki, bəllidir də, böyük oğulun kiçik oğuldan elə də xoşu gəlmirdi, necə ki, fərisilərin bacıqanlardan xoşu gəlmirdi. Hər halda İsa hekayəyə davam verir və gördüz ki, nə olur. Kiçik oğul irs malını götürüb, gedir və atası ölmüş bir adam kimi başqa bir yerdə yaşayır. Belə yaşamaq da nəhayət onun ev avadanını yıxır və onu fəlakətə salır. Baxın, iki şeydir ki, yəhudilər onları əsla sevməzlər. Birincisi Samirəlilər, ikincisi də donuzlar. Gör, kiçik oğul nə fəlakətə düşmüşdü ki, bir Samirəli adamın yanında donuz otarmağa başlayır. İsa bu sözünə elə bil ki, yara üstünə buz səpir. İsa bu hekayəsində nə üçün belə karakterləri təsvir edir? Çünki istəyirdi yəhudilərə göstərsin ki, ruhani baxımdan, əxlaqi baxımdan nə yava vəziyyətə düşüblər. Cavan o vəziyyətə düşdükdə nə edir? Fikirləşir, bir düşünür. Atasını, ata evini, qabaqçı həyatını düşünür. Bunu yaxşı başa düşür ki, artıq ailədən biri ola bilməz.
Bilir ki artık o ailenin adını daşımağa ləyaqəti yoxdur. Artık özünü o atanın oğlu saya bilməz, bunu bilir, bunu anlayır. Və baxın, bu elə həmən fikirdir ki, indi çox adamların fikirlərinə hakimdir. Eləyə bilirlər ki, özlərini qul bilsinlər, özlərini bəndə görsünlər, özlərini nökər görsünlər, amma oğul yox, olmaz. Bunu aydınca bilirlər ki, oğulluğa haqq etməyə artıq layiq deyirlər. Elə bu həqiqətə görə də o zaman ki adamlara deyirsən, tarı sənin səmavi atandır, bu sözü inanılmaz və küfr sayırlar. Burada İsa Məsihiyyət inancının lap böyük həqiqətini göz qabağına qoyur. Biz insanları tarının qulları yox, tarının övladları çağırır. Susadınsa əlacın İsa, Tanrının oğlu, ulağın yolu. Kim ona inanar, ürəkdən bağlanar, əbədi həyata malik olar. Halleluya, şükür və izzət. Halleluya, şükür və izzət. Halleluya, şükür və izzət. İsa'ya şükür, halleluya. Oğul durur və ata evinə tərəf dönür. Bu fikirdədir ki, atasına yalvarsın ki, onu bir nökər kimi işə alsın. İsanın dediyi hekayədə görürük ki, bütün bu zamanda ki, oğul evdən çıxıb getmişdi, atanın gözü yollarda qalmışdı. Hər gün oğlunun yolunu bu ata gözlərmiş. Oğlunu uzaqlardan gördükdə onun tərəfinə qaçmağa başlayır. Müqəddəs kitabın tarı haqqında dediyi mətləblərin lap əcib iddiasından biri də elə budur. Əgər bu mətləbi dərk etməsək, tarını necəkdir tanımayacaq.
Xavərmiyana və Orta Asiyanın fərhəncində bəzi işlər var ki, mühüm və möhtərəm adamlar onları əsla görməzlər. Məsələn, küçədə qaçmazlar. Həm də qoymazlar ki, ayaqları, xüsusən də budları çılpaq görünsün. Möhtərəm adamlar qısa şalvar geyməzlər. Bunu ayıb bilərlər. Sizə görə İsa'nın zamanında insanların paltarı necə idi? Dəştaşə kimi bir şey. Xanımların maksi damənlərinə çox da bənzərdi. İndi bir an düşünün. Ata qaçır. Həm də belə paltarla. Belə paltarla qaçmaq istəyən adamlar o zamanlar paltarın arxada olan aşağı ətəyini qıçlarının arasından gətirib bellərində olan qurşağın altına soxardılar ki, ayaqları azad olsun və rahatca qaça bilsinlər. Və indi bu ata qaçır. Bu möhtərəm ata ayaq bacaqları çılpaq küçələrdə qaçır. O belə bir həqarəti kim üçün qəbul edir? Ona əhanət etmiş kiçik oğul üçün. Baş gözündən donuz qoxusu gələn oğul üçün. İsa'nın sözü bura çatdıqda hətmən də ki, eşidənlərin gözləri təəccübdən şişmişmiş. Tarı haqqında belə bir düşüncə onlara inanılmaz idi. Ata belə bir işi belə bir oğul üçün edir. Ancaq bu qədər də yox. Oğulu bağrına basıb öpür. Oğul etiraf etməyə başlayır. Mən artıq sənin oğluna adlanmağa layiq deyirəm. Lakin ata onun sözünü kəsir. Nökərlərə əmr verir ki, paltar gətirsinlər. Baxın, bu vaqiyə gizlicə baş vermir, hamının gözü qabağında baş verir. Ata bu əmri verir, çünki ata hazır deyil ki, oğlunu nökər kimi qəbul etsin. Ata istəyir onu qabaqçı kimi, öz oğlu adında qəbul etsin. Ona münasib paltar geyindirir, ayaq qapı gətirdirir, həm də ailə üzüyünü onun barmağına taxır və qonaqlıq verir. İsa'nın tarıdan təsvir etdiyi əks budur. Tarını İsa elə bir ata təsvir edir ki, hazır deyil onu rəzil edən oğlunu nökər kimi qəbul etsin. O istəyir ancaq oğlunu oğul adında qəbul etsin. Və bu, yəni teyz. Ata tarı insanlara elə şey verir ki, insanlar ona haqq etmirlər, ləyaqətləri də yoxdur. Tarı bizim yolumuzda həqarəti qəbul edir, özünü alçaldır. Ata qonaqlıq verir. Şadlıq zamanıdır, hamı sevinir. Amma bir nəfər sevinmir. Böyük qardaş. Böyük qardaşın dediklərindən bəllidir ki, gərçi atanın yanındaymış, amma heç vaxt özünü oğul görməmişmiş. Gərçi oğulmuş, lakin heç vaxt özündə oğulluq iqtidarına sahib olduğunu düşünməmiş ki, yoldaşlar ilə qonaqlıq verib məsələn kefə baxsın. Görün nə qədər əcibdir. Bu oğul bütün müddət atası ilə olan halda atasının ürəyini əsla dərk etməmişdi. Ata hazır idi ki, tövbəkar oğlunu, donuz qoxusu verən oğlunu qəbul etsin. Amma böyük oğul yox. Görün atanın baxışı bu barədə nədir?
Sən həmişə mənimləsən və bütün var yoxum sənindir. Lakin şadlıq və şənlik etmək bizə lazımdır. Çünki sənin bu qardaşın ölmüşdü, dirildi, itmişdi, tapıldı. Əziz dostlar, sizin Tarı haqqında olan baxışınız nədir? Aya tarını özünüzə ata görürsünüz. Bilin ki, o həmişə özünü sizin atanız görür. Və eləcə də sizi sevir. Bu atanızın gözü sizin qayıtmağıza hələ də yoldar. Herkese yeni yürek verir. Benim hoşbahtliğim senin elinde. Sana arkayına hayallar. Benim hoşbahtliğim senin yanında. Sana sevinmek olar, ellerin nimet bahşiş verir.